Ermənistan rəhbərliyinin düşmənçəsinə verilən azərbaycanofob bəyanatları və edilən təhrifatlar Ermənistanın Azərbaycana qarşı yeni müharibəyə hazırlaşdığını nümayiş etdirir. Biz BMT-ni və beynəlxalq ictimaiyyəti Ermənistanı növbəti hərbi təcavüzdən çəkindirməyə dəvət edirik. Təhrifatların baş verməsinə və gərginliyin artmasına görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşür. Bu sözləri prezident İlham Əliyev BMT Baş Assambleyasının 75-ci video formatda keçirilən Siyasətçisi də bildirib. Təəssüf ki, ATİMİNS qrupunun həmsədrlərinin fəaliyyəti heç bir nəticə verməmişdir. Danışıqlar imitasiya naminə aparılmamalı, nəticəyönümlü və məzmunlu olmalıdır. ATİMİNS qrupunun həmsədr ölkələri, Rusiya, Fransa və baş prezidentlərinin bəyanatlarında status quo-nun qəbul edilməz olduğunu vurğulamışdır. Biz həmin bəyanatları alqışlayırıq, lakin bəyanatlar kifayət etmir. Bizim real addımlara ehtiyacımız var. 30 ilə yaxın danışıqlar prosesində iştirakımız sülhə sadiqliyimizin bariz nümunəsidir. ATƏT-in minis qrupunun bütün 11 üzvü prosesdə fəal iştirak etməlidir. BMT Təhlükəsiz Şurasının 853 saylı qətnaməsinə əsasən Ermənistan silahlı qüllələrinin Azərbaycanın işğal edilmiş ərazilərindən çıxarılmasının yenilənmiş zaman qrafiki tərtib edilməlidir. BMT-nin müvafiq təşkilatları BMT Təhlükəsiz Şurasının qətnamələrinin icrasına və Azərbaycanlı məcburi köçkünlərin doğma torpaqlarına qayıtmasına töhfə verməlidir. ¿Qué más?